Biz əvvəllər daha çox yaxınıq, yəni sülh anlaşmasına və əsas mane ondan ibarətdir ki, bütün bu qoşunları çıxarılıb və Azərbaycanın suverenliyi, suveren sərhədə bərpa olunub və biz artıq mütəmadi olaraq delimitasiya prosesində irəliləyişlərə nail oluruq Ermənistanla. Biz ümid edirik ki, çox yaxın bir vaxtlarda yerdə qalan məsələlər həll olunacaq. Sülh quruculuğu istiqamətində bizim işlərimiz uğurlu olacaq. Azərbaycan öz üzərinə görüləcək işlərlə bağlı öhdəlik götürüb və ümid edirik ki, Ermənistan da bu öhdəliklərini anlayır. Bizim doğrudan da böyük bir mina problemimiz var. Təəssüflər olsun ki, ilk beşlikdə yer alır Azərbaycan. Minalar insan həyatı üçün böyük bir təhdid yaradır, təhlükə yaradır müharibədən sonra da. Təəssüflər olsun ki, 2020-ci ilin atəşkəsindən sonra yeni minalanmış zonalar yaradır Ermənistan və işlədiyiniz kimi 361 Azərbaycan vətəndaşı, onların arasında uşaqlar da var, qadınlar da var, mina qurbanları olublar.